hamınızda bütün dinləyicilərimizi buradan salamlayırıq. Yaxşı ki siz varsınız. Çünki siz olmasanız bizim gördüyümüz işin də heç bir əhəmiyyəti qalmaz. Və istəyirəm bir mövzuya keçid eləyəm. Duzdan Əslində, çox istifadə edirsən demək. Yox, çox istifadə etməməyə çalışıram. Amma mən çox istifadə edirəm. Niyə? Çünki nədənsə bilmirəm, son illərdə duzsuz yeməklər daha çox yeməyə başlamışam. Ya da mənim ağız dadım dəyişib, daha çox duzdan istifadə edirəm. Bilmirəm, burada Elə adamlar var ki, ümumiyyətlə yeməyin dadına baxmadan, restoranlarda falan ona fikir verə bilərsən. Yemək gəlir qarşısına, dadına baxmadan götürür ona duz səpir, bir vərdiş kimi də duzlayır, sonra yeyir. Bu belə insanlar, hətta o turşunu sevənlər də var. O turşunu çörəksiz, yeməksiz tək yeyənlər mənə çatmır da elə insanlar ki, bunu necə yeyir? Sən sevmirsən turşuları? Sevirəm, baxır nəyin yanında da. Hər turşunu da sevmirəm, o da öz yerində. Pomidor turşusu var, o yaşıl pomidorun turşusu, onu sevirəm. Və çalışdığım qədər sarımsaqsız olanı yeməyə üstünlük verirəm. Çünki cəmiyyət içində olan insan üçün sarımsaq yemək bu etik göstərici sayılmır. Sarımsağı bir qırağa qoyuram, amma duzlanmış tərəvəzlər, hətta meyvələr var. Mən onları çox sevirəm. Nə? Duzlanmış çiyələk? Yox, duzlanmış alça var, gavalı var. Çiyələk niyə ağlıma gəldi ilk olaraq? Birdən-birə çiyələk mövsümüdür. Amma hələ o belə deyək də çox çaldılar. Söhbət qiymətindən getmir. Qiymət də çox bahadır öz yerində. Amma yeri gəlmişkən. Yeri gəlmişkən. Amma o çaldılar. Şirinliyi də yoxdur. Bilmirəm onu necə alıb yeyirlər. Çiyələk şirin yeyirlər. Çox uşaqlar istəyirlər hələ. Və mən xatırlayıram Günay, həmin o çiyələk mövzunun birini qoyub o birinə keçirəm. Amma həmin o çiyələyi mən uşaq vaxtı may ayının sonları başlayırdım yeməyə. Çünki həmin vaxtı alınırdı. İndi bilmirəm harda yetişdirirlər, necə yetişdirirlər. Nəysə, çiyələk mövzusunu qoyaq bir kənara, duzdan danışaq. Deməli, harda yeməyimizdən asılı olmayaraq hər zaman süfrədə 2 ədviyyat, bunu həmişə görürsünüz. Restoranlarda da, evdə də bu duzdur, istiyotdur. Baxın, ədviyyatlar var. Sumağı mən çox sevirəm və yaxud da digərləri cirədir, filandır. Bunlar da yer tapa bilərdi süfrəmizdə. Əsas ana ədviyyat kimi yer tapa bilərdi. Nədənsə flaqman məhz elə duzdan istiyotdur. Bax, bunun səbəbləri hamı üçün maraqlıdır Günay. Sən bilirsən nədəndir? Bəli, bilirəm. Denə. Deməli, əziz dinləyicilər, qədim zamanlarda, keçmişdə, lap qədim də deməyək, keçmişdə, bir neçə əsr öncə duz çox qiymətli bir ərzaq sayılırdı. Hətta duzun dəyəri o qədər çox idi ki, bir neçə qram, tutaq ki, bir ovuc duza qul bazarından qul almaq da mümkün idi. Yəni o qədər... Bir neçə kiloqrama? Hə. Tutaq ki, yarım kilo duza, 1 kilo duza bir qul almaq mümkün idi, yəni o vaxt üçün. Hətta duz, belə deyim də, varlı təbəqənin yeyə biləcəyi, əli çata biləcəyi bir ərzaq növüdür. Və nəzərə alsaq ki, duz natrium xloriddir və bədən üçün çox vacibdir. Duz olmasa bədən bir çox xəstəliklərə qarşı immunitetini itirər. Hətta belə deyirlər ki, əgər duz bəşəriyyət tarixində olmasaydı, heç insan sivilizasiyası bu günə qədər gəlib çıxa bilməzdi. Müxtəlif epidemiyalardan insanın nəsli çoxdan tükənmiş olardı. Yəni duz bu qədər əhəmiyyətlidir. Amma necə olub ki, süfrələrdə hələ də məhz istiyot və duzdan istifadə olunur? Onun bir tarixi var. Deməli, bu tarix gedir çıxır Fransaya 14-cü Ludovikin vaxtında. 14-cü Ludovik taxta çıxandan sonra, belə deyək də, yeyib içməyə, həmişə kef çəkməyə maraq göstərən bir kral olur. Ona görə də orada onun bu yeyib içməyə başı qarışanda ölkədə anarxiya baş verir. O qədər qarnına düşkün bir adam olur, şişman. Qarınqulu. Hə, belə deyək də, bizdə elə deyirlər, qarınqulu. Ay sağ ol. Hə, o yeyir. Bir müddətdən sonra bunun dişlərində çürümələr baş verir. Dişləri çürüyür. Yeyir, axırda partlayır. Yox, partlamır. Dişləri çürüyür və saray həkimləri, amma onun bir yaxşı cəhəti var ki, Fransada o akademiya qurmuşdu. Elm adamlarını ora toplamışdı. Həmin akademiyanın işçiləri gəlirlər, ona baxırlar. Gör. Baxırlar ki, dişlər hamısı çürüyüb, əlacı nədə görürlər? Çəkib çıxartmaqda. Dişlərini çəkəndə elə eləyirlər ki, bunun üst damağının dərisini də qopardırlar bu yazığın. Bundan sonra o dad bilmək qabiliyyətini itirir. Dad bilmə qabiliyyətini itirəndən sonra ağızda da heç bir diş yoxdur. Ona görə ona həmişə sıyıq və püre formasında olan yeməklər hazırlayırlar aşbazları. Hətta
bugünkü dövrümüzə gəlib çatan bir çox pürelər də elə məhz fransız mətbəxindən gəlib. Hansı ki Ludovikin, dişsiz Ludovikin yeyə biləcəyi asan yeməkləri idi. Ludovikdə üst damaq yoxdur, axı dadı bilmir. Ona görə yeməklərə ancaq 2 dənə ədviyyat vurmağa icazə verirdi. Biri duz, biri istiot. Bu da sarayda artıq məcbur olmuşdular ki, stolun üstünə yalnız duz və istiot qoysunlar. Bu ənənə get-gedə Fransada yayılır, sonra başqa ölkələrə yayılır. Hətta o dövrdə bütün Avropaya hakimlik eləyən Osmanlı imperiyasına da gəlir çıxır. İkinci rahibin dönəminə, hə? Yox, rahibin dönəminə gəlmir. Osmanlıya da gəlir çıxır süfrəyə yalnız duz və istiot qoymaq, duz və istiotdan istifadə eləmək. Hətta pis bir şey də gəlir. Fikirləşirlər ki, 5 günlük dünyadır, yeyib içib Ludovikdən dərs götürürlər, yeyib içib kef eləmək lazımdır. Ona görə də bir müddət Osmanlıda siyasi arenada bir durğunluq yaranır. Lalə devri deyirlər, onlar yeyib içib kef eləmək dövrü başlayır. Belə bir şey olur. Hə, bax, maraqlı cəhəti də elə buradaydı ki, görəsən bu duz istiot niyə bu hegemonluğu qoruyub saxlayıb süfrəmizdə, tarixini Günay açıqladı. Nə demək olar? Adam faktlarla çıxış elədi, bir söz demək olmaz. Xoşumuz gəlsə də, gəlməsə də belədir. Amma duz istiotdan əlavə